Fərid Abbasovu niyə dəstəkləməliyik? Fərid Abbasovuna görə dəstəkləməliyik ki, cəsarətlidir, qorxmazdır və Fərid Abbasov Rusiyaya Federasiyası kimi bir dövlətdə Azərbaycanı çəkinmədən, qorxmadan və öz həyatını riskə ataraq təmsil eləyirdi millətin nümayəndəsi olaraq. Bu gün də Azərbaycanda özün millət vəkilliyinə namizəd verib. Bizim də borcumuz odur ki, vətənin belə övladlarını dəstəkləyək. Fəad Abbasov o milli məclisdə yatan, susan deputatlarımız kimi yox. Azərbaycan xalqının problemlərinin qorunmasına görə biz Fəad Abbasovu dəstəkləməliyik və bu bizim bir millət olaraq millətçilərin milli məclisdə yer almasına səbəb olmalı və seçkilərdə qətiyyətlə iştirak eləyib, səsimizi qoruyub, görünən neqativ hallara yol verilməməsini səbəb yaratmalı deyilik. Yəni biz hər birimiz seçkidə iştirak etsək, heç kəs bizim səsimizi nə oğuraya bilməz, nə saxtalaşdıra bilməz. Buna görə də kütləvi şəkildə fevral ayının 9-unda getməliyik, parlament seçkisində iştirak etməliyik. Faad Abbasov və Faad Abbasov kimi namizətlərə səs verməliyik ki, onlar gələcəkdə Milli Məclisdə önəmli yerə, xalqın problemlərinin orada qabarda bilsinlər. Bu səbəbdən də hər birimizi 9 fevral Foad Abbasova səs verməyi səs deyirəm və xahiş edirəm Foad Abbasovun timzalında digər namizədlərin, yəni Foad Abbasov kimi namizədlərin, Foad Abbasov kimi övladlarına səs verəsiniz.